Rabbir ciuni, hamının duası bu olacaq. İlahi, qaytar məni dünyaya. Cavab nədir? Kəlla. Qəti qadağandı. Danışma heç bu barədə. Qayıtmaq yoxdur. Bir dəfə verildi fürsət, da dönmək yoxdur. Mümkün deyil qaydasın. Amma bugün sevin ki varsan, nəfəs alırsan, deməli fürsət var. Bir gün bu günü arzulayacaqsan, burada oturmağın həsrətini çəkəcəksən. Gələcəyin nə qədər qalıb? Kim burada ömrünün nə qədər qaldığını bilir? Kim burada oturanlardan bilir ki, axşam sağdır yoxsa yox? Heç kəs bilmir. Ki, axşam bax, sabah bu vaxtı bu dünyada var yoxsa yox? Çoxları elə dünyadan köçənlər bugün bizim kimi idilər. Sabaha yoxdular. Bugün evində, yatağında yatıb çox adamlar. Sabah axşam torpağın altındadır. Özü də bilmir ki, sabah da bu yatağa girəmməyəcək. Bilinmir o nə qədər fürsətdir, amma nə qədərdirsə, indi içində sənin, indi zamanın içində sən qədrini bil, dəyərləndir. Bir zamanda 100 iş görə bilərsən, ən səmərəli işi seç. Bu çox mühüm məsələdir. Yəni, düşünməli olduğumuz məsələlər bunlardır. Biz hər şeydən düşünürük bu şeylərdən başqa. Biz elə sağa sola zamanımızı xərcləyirik ki, elə bil ki, çox dəyərsiz bir şeydir. Elə bil ki, kimsə bizə zəmanət verib ki, narahat olma, çoxdur vaxt. Bu çox böyük bir xəstəlikdir insan üçün. Otur, düşün, bu şeyləri düşün. O qədər ki, dünya işlərini düşünürsən, ondan çox bunu düşün, dünya düzələcək onda. Dünya belə bir şeydir ki, dərdin çəkdikcə sənə naz eləyir. Sənə dərdin çəkdikcə sənə naz eləyir. Dərdini ürəyindən çıxardırsan, onda sən başlayırsan ona naz eləməyə. Bu dünyanın qaydasıdır. O özünü sənə təklif eləyir, sən deyirsən, get. Amma yox, sən dalıca düşəndə o səndən qaçmağa başlayır. Fikrivi ona sərf eləmə, fikrivi buna sərf elə ki, gör, mən bu an 100 dənə iş görə bilərəm. Ondan ən faydalısı hansıdır, onu görüm. Ən dəyərlisi hansıdır, onu görüm. Bax, indi gəlib burada oturmuşsunuz, mən deyərəm ki, cümə günü ən qiymətli vaxtınızı burada sərf edirsiniz. Bunu mən özümdən demirəm, Allah Quranında buyurur. Ya eyyuhəlləzina amənu, iza nudiyə lissalati min yevmil cümua. Elə ki, namaza çağrıldınız, ey möminlər, möminsiniz əgər. Fəsav ilə zikrillah, Allahı zikr eləməyə tələsin. Yəni, məscidlərə gedin. Və zərul bəyya, ticarəti alış-verişi buraxın. Zalikum xeyrun ləkum in kuntum tə'ləmun. Bu sizin üçün daha xeyirlidir. Bu zamanı bu işə ayırsanız daha xeyirlidir. Kəş bilərdiniz. Kəş bilərdiniz ki, milyardlarla ölçülməz burada oturduğunuz bir saat. İrtəu fi riyazil cənnə. Peyğəmbər özü buyurur. Buyurur, cənnət bağlarını gördünüz, ona tələsin, ona doğru gedin. Soruşdular, ya Resulallah, cənnət bağı yer üzündə də mümkündür. Buyurdu, bəli, o nədir? Buyurdu, məcəlisə zikr. Zikr məclisi. Zikr nədir? O demək deyil, otursun insanlar təsbih götürsün, desin, Subhanallah. Zikir, yəni o yer ki, Allah yaduza düşür. Zikir məclisi bu deməkdir. O məclis ki, orada Allah yaduza düşür, ona tələsün, o cənnət bağlarından bir bağdır. Ömrümüzün ən qiymətli anlarını burada yaşayırıq. İstiyə soyğa baxmadan, uzaqdan, yaxından vaxt sərf eləyirik, gəlirik, heyif deyil bu vaxt. Bunun üçün zəhmət çəkməyinə dəyər. Zəhmət çəkməyinə dəyər. Da bundan vacib bir iş çıxmasa, bəzən olur ki, bir insan ölür, ona nicat verməliyəm. Orada deyir, cümə namazını saxla, get insana nicat ver. O istisna hallardır. Hər dəqiqədə demək ki, bu işim cümədən vacibdir. Onu hər dəqiqədə deyənməzsən, o istisna hallardır ki, bəzən ola bilər ömürdə. Əgər öz əlindədirsə, öz ixtiyarındadırsə əlbəttə. Zaman çox mühümdir. Zamanı insan gərək tələf eləməsin. Bir gün zamanın hamımız qədrini biləcək, hamımız. Nə vaxt qədrini biləcək? O vaxt ki, qəbrin içinə qoyulduq. Qəbrin içinə qoyulduq. Cəmaat gedən kimi ayılacaq, deyəcək, vay, ömür nə qiymətli sərmayəymiş. Ömrün orada hər dəqiqəsinin qiymətini biləcək. Neçə şey üçün insan heyfsilənəcək, biri də ömür üçün.
Ve fırsat verilmeyecek. Rabbir ce'uni. Hamının duası bu olacak. İlahi qaytar məni dünyaya. Cevab nedir? Kella. Qəti qadağandı. Danışma heç bu barədə. Qayıtmaq yoxdur. Bir dəfə verildi fırsat. Dönmək yoxdur. Mümkün deyil qaydasan. Ama bugün sevin ki varsan. Nəfəs alırsan deməli fırsat var. Bir gün bu günü arzulayacaqsan. Burada oturmağın həsrətini çəkəcəksən. Ölürler indi dirildesen, neyin həsrətini çəkirlər, o anları ki hədər veriblər, deyirlər ki təzdən qaytar, Allah yolunda sərf eləyim o zamanı. Nə qədər çəkəcək bilinmir bu fürsət. Hər günün qədrini bil. Səhər duranda süb namazını qıla bilsin əgər, Allah eləməsin. Süb namazına dura bilsin, namazı qılandan sonra dinən ki, bəlkə də ömrümün son günüdür bu. Ve hakikaten de belki de doğrudan da son günüdür. Çünkü günlerin biri onsuz da son gün olacak. Sen dedin de demedin de. Dinen belki de ömrümün son günüdür bu. Axırıncı fırsatı verilib mene. Ve böyle yanaşsak onda her şeye sərf eləməliyik ömrümüzü. Bir işe zamanı sərf eləyəndə eləməmişdən qabaq dinen deyən dəyər yoxsa yox. Dəyərsə gedim dalıca, dəyməzsə yox. Elə bilirsən, gedirsən bir şey almağa, məsələn, telefon almağa. Yolda birini görürsən, deyib, bu qiymətə maşın ala bilərsən, məsələn deyirəm. Ağıllı adam neynəyər? Gedər, həmin sərmayəyə daha qiymətli bir şey alar. Ömrümə də deyirəm, bu anları ki, bu işə sərf elədim, hələ günahdan danışmıram, iki savabdan danışıram, bundan daha artığını əldə eləyə bilərdim. Ama müminin fikri zikri bu məsələlərə sərf olunur. Bu işlerle məşğuldur. Ömrünə dəyər verir, ömrünü faydalı keçirdir. Özü için, başkaları için. Zamanı her yerde sərf eləmək qadağandır. Bunu yadda saxlasın insan. Qadağandır. Özünə qırmızı xətt müəyyən eləsin. Heyfdir bu ömür. Otur oyun oyna. Bir saat, iki saat. Əldə telefon oynayırlar görürsən. Yekə-yekə kişilər. Fürsət tapan kimi elə bil ki, nəsə bir şey əldən gedir. Otur bir oyunu açır, oynayır bir saat. Hədər eləyir ömrünü, boş eləyir ömrünü. O verilişə bax, sosial şəbəkədə səhər açılandan axşama qədər orada bir şey yaz, o bir söz desin, sən bir söz denən ömrün anları hədər olsun, geçsin. Sosial şəbəkə onun üçündür ki, insan qısa müddətdə faydalansın, ünsiyyət zəruri varsa eləsin, çıxsın oradan. Bunun ömrünün, gününün bütün hissəsini bu şeylərə sərf eləməsin. Heyf olur ömür. Mən fəsaddan, günahdan danışmıram, günaha sərf olunmaqdan danışmıram. Mən dəyərsiz yerə sərf olunan vaxtdan danışıram. Hər film çıxdısa gedim onu alıb hökmən baxmalıyam, təzə kinodur. Oturub ona baxmalıyam bir-bir. Hər təzə oyunu oynamalıyam. Bunlar yaxşı şeydir. Qısa müddət istirahət üçün. Qısa müddət. Adam filmə də baxar faydalanmaq üçün. Qısa müddətdə həm istirahət üçün, həm də fayda əldə eləmək üçün. Çox şey qayıda bilər. Pul bugün əldən çıxıb sabah qayıdar. Sağlamlıq çıxıb yenə də müalicə eləyərsən, qismən qaytara bilərsən. Amma zamanı heç cür milyardları xərcləyəsən, bir saniyəsini qaytara bilməyəcəksən. Heyifdir. İnsan özünə desin ki, çox heyifdir zamanı boş yerə sərf eləmək. İnsan bunu düşünərsə nizamlı olar, mənəviyyatlı olar insan.